İyunun 13-də əhaliyə şad xəbər. Hansı məhsullar ucuzlaşdı? Mövsimi meyvələr bazarda göz oxşayır. Burada hər qiymətə müxtəlif çeşiddə yerli meyvə tapmaq mümkündür. Novevremya.com Xəzər xəbərə istinadən xəbər verir ki, bugün paytaxt bazarında paradokslar var. Mövsümü olmadığı vaxt ucuz satılan bəzi meyvələr öz mövsümündə 2 qat baha təklif edilir. Qiymət fərqini alıcılar da təqsitləyirlər. Onlardan bəziləri qiymətlərin yüksək, bəziləri isə əksinə ötən illə müqayisədə aşağı olduğunu bildirirlər. Satıcılar deyirlər ki, bu il bazarlarda məhsul boldur. Xüsusilə ərik bu səbəbdən ötən illə müqayisədə daha ucuzdur. Tovuzlu və zaqatalalı təsərrüfat sahibləri bildirirlər ki, qiymətlərin də əvvəlki illərlə müqayisədə aşağı olması gəlirlərin xeyli azalması ilə nəticələnib. Fermerlər meyvələrin azlığına baxmayaraq məhsulun ucuz olmasını xarici bazarlarda da tələbatın azalması ilə əlaqələndirirlər. Satıcıların sözlərinə görə yaxın vaxtlarda da meyvələrin qiymətində artım gözlənilmir.